Salam əziz dostlar, salam dəyərli izləyicilər. Sizləri xoş gördük. Bugün nağara haqqında bəzi məqamlara toxunacağıq. Nağara haqqında biraz da məlumatlandırma, bir söhbətləşmə aparacağıq və artıq istirahatdan döndük və öz işimizə kökləndik. Keçək nağara haqqında söhbətləşməmizə. Son zamanlarda artıq bir sevindirici bir xəbər var ki, son illərdə daha doğrusu. Yəni, üç dəldən daha çox istifadə olunur. Nəinki, altı dəldən daha çox istifadə olunur. Çünki əvvəllər biz üst dəli biraz şapalaq kimi əgər görürdüksə, indi üst dəli daha da ortaya çəkmişik və üst dəldən doğru şəkildə istifadə edirik. Yəni, üst dəlin həm bəm zərbəsindən, həm zil zərbəsindən. Yəni, bu sevindirici halda artıq gənclərimiz də bu metoda yönəlibdir və daha çox o ritimləri ifa edərkən həm üst dəl də termola yaradırlar. Orada zənginliklər yaradırlar, həm alt əldə. Bu, əlbəttə ki, sevindirici bir haldır ki, yəni üstləri artıq doğru düzgün şəkildə ifa etməyə başlayırıq gənclər olaraq. Mən daha dəqiq sizə məlumatlandırma vermək üçün özüm ifa etmək istəyirəm. Daha dərin başa düşəsiniz mənim mövzumu. Söhbət nədən gedir? Əsas olaraq kənarlarına aiddir. Üstəldə şapalaq ifası çox zəif idi bizdə. Amma son zəif idi deyəndə ki, yəni gənclərimizdə üstlərdən çox istifadə etmədilər, belə deyək, yəni düzgün şəkildə. Amma son illərdə o düzəlibdir, yenə təkrarlayıram. Və biz burada da göstərək, üstlərin bizə nə xeyri var. Mən də göstərdiyim, çalışdığım qədər üst dəl haqqında mövzunu və bir şey də deyir ki, mütləq şəkildə barmaqlardan, üst dəlin barmaqlardan istifadə etmək lazımdır. Eləcə də həmçinin alt əlin barmaqlarından istifadə etmək lazımdır. Termola şəkildə bunları bilmək lazımdır. Siz deyə bilərsiniz ki, mənim nəyimi lazım deyə qardaş, ifə eləyirəm də. Xeyr, lazımdır. Bunlar mütləq şəkildə lazımdır, əziz dostlar. Bunları bilməyiniz vacibdir. Çünki biz sadəcə milli ritimlərlə yetinməli deyilik. Yəni, biz müxtəlif ritimləri də ifa eləməliyik. Yəni, o zaman, bax, mən dediyim məqama gəlib çıxıb ki, bu barmaqlar var ki, bizim köməyimizə dağılmışa gedir. Misal çəkirəm. Hər hansı bir ritim ifa eləyib, tutaq ki, daha bir ustad ritimlərdən, mövzudan, daha dünya ritimlərinə uyğun bir şəkildə ritim ifa ediriksə, bizə mütləq şəkildə alt və üst əlin xırdalıqları vacib olur. Barmaqlar işə düşməlidir, termola barmaqlar işə düşməlidir. Tərəfli bilmək lazımdır, ritmi tək milli sayılı, tam tərkibli bilmək lazımdır, tam dünyalı bilmək lazımdır ki, sən daha da ritim, dünya genişlənsin. Yəni, tək bir ritimdə Allah'la olmur, yəni bitmir etsin. Ona görə dostlar, çalışmaq lazımdır ki, dünya ritimlərində qulaq asmaq. Yəni, bu geniş tərkibli söhbətin bundan ibarət ki, dostlar, yəni bir ritimlə yetinməyin insan. Davamı gətirin, yəni öyrənin, çalışın, əziyyət çəkin. Mütləq şəkildə siz bunun bəhrəsini görəcəksiniz, əziz dostlar. Və əziz gənc, nağara ifasları, həvəskarlar mütləq şəkildə. Amma hər zamanda birinci milli ritim həmişə öncə salın. Həmişə, hər daim. Və sözün qısası, daima öyrənin, daima axtarın, axtarışlı olun. Mütləq şəkildə
axtarışda olaraq səhv edə-edə o düzgün ritmi tapacaqsınız mütləq şəkildə. Mən buradan sonda olaraq deyirəm ki, daima qəlbiniz ritmlə vursun, ritm ömrünüz uzun olsun.